güzel bir sürpriz getirmişim. Ha, bak ha, gönle güzel sürpriz getirmişim. Gel, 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 gel açayım ben. Al şey. Ha, bak bu, bak bu, bu. Bakla, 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 bakla. Yuhtu, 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 bakla. Bakla, bak. Bakla, bu da Ermeni beyefesilerle kaçırmışam. İşe salmışam halazığına. Bunu öz babalarımız serif atamışam. Otur, otur, otur. Qardaşımızın atası Zohran müəllim dedi ki, Mehrab bir gün divanda əyləşmişdi. Xəbərlərdən Paşinyanı göstərirdilər. Küçədə cıdır düzündə rəqs edirdi. Bunu görən Mehrabın qızı Ləman atasına dedi, ata sən necə hərbiçisən ki? Paşinyan Şuşada rəqs edir, sənsə əyləşmirsən burada divanda. Qızının bu sözü sanki Mehrabı tutdu. Və vaxtı gəldi, Mehrab nəinki qızının gözündə qəhrəman, bütün Azərbaycanın gözündə qəhrəmana döndü. Sübut elədi ki, Şuşa Paşinyanın oylağı deyil, Azərbaycanlıların vətənidir. Sonra dedi, başımı dik tut, hər xəbərə hazır ol. Ata, dedim, ata söz ver ki, qayıdacaqsan. Atam dedi, söz verə bilmərəm, bəlkə qismətimdə nə də o da olacaq. Siz dərslər bizi yaxşı oxuyun. Bəlkə elə mama da sizin üçün atadır. Əvvəl anamın arxasında atam idi, indi bizim arxamızda anamdır. Anam həm bizim üçün atadır, həm ana